Salam əziz şagirdlər, nəzmanlar birbaşa. Keçək dərsə, vaxtınızı almayaq. Demək belə, ikinin üstündə kökdə çıx, kökdə 2 və üzərində kökdə 2, üstündə kökdə 2. Bunu necə edirəm? Demək belə bir düsturumuz var. A üstü M üzərində N. A üstü M olur N. Deməli, ikinin üzərində bunu vururam buna. Kökdə 3 çıx, kökdə 2-ni. Vururam və ya? Toplanan yerini dəyişirəm. Kökdə 3, üstəyə, kökdə 2-yə. Bu hesablamanı qırağda həll edək. Demək, düsturumuz var. A çıxılsın, B-ni vuranda. A üstə gəlir, B-ni olur nə? A qara çıx, B kvadrat. Yəni, bu ifadəni bu ifadəyə vuranda nə olur? Kökdə 3-ün kvadrat çıx, kökdə 2-nin kvadrat. Kvadratda köklər aparır. 2-nin üstündə 3 çıx, 2. 2 üstü 1, o da etdi 2. Məsələn. Yerini 7-yə baxaq. Demək, məsələn, ağəndir. Ədədlərdən hansı müsbətdir? 5-ci dərəcədən 2, 3-ci dərəcədən 2, çıx 10-ci dərəcədən 6, kökdə 6. Düz yazdım, düz yazdım. Baxın, bunu belə edə bilərik. Bu 2-ni göndərirəm kökün içərisinə. Olur nə? 2-nin kubu. Bax, kubu götürür, gedir kökün içərisinə. Vurulsun bu 2. Baxın, baba, bu 2 oldu, baba. Və bu kökün içərisində. 3-cü dərəcə. Böyük kökdə yerindədir. 5-ni çıx. 10-cu dərəcədən 6. 2 üstü 1-dir. 2 üstü 3, 2 üstü 1-ə vururam, 2 üstü 4 eləyir. 5 dəfə olur, 3-ə 15. Niyə? Deməli, M, N-cü dərəcədən A. M vurulur N-ə. Bax, bu formada olur. Çıx, 10-cu dərəcədən 6. Bunların dərəcələrini eyniləşdirməliyik ki, bilək, neynəmək lazımdır? Belə deyək də, hansı mənfidən, hansı müsbət. 204-ü bilirik ki, 16-dır. Bax, onu bilirik. İndi 15-dən 10-a ortaq mərəz kimi götürsək, əgər məsələn 15-də 1, tutalım, üstə qədər 10-da 1 yazanda, ortaq mərəz burada 30 olur, düzdür mü? Yəni, bunun məxrəz 30 eləmək üçün ortaq dərəcəni 30 eləyək, daha doğrusu. 15-i vururam 2-yə, 30. 16-ın özərinə həmin ədə yazıram. İndi burada 10-u 3-ə vurmalıyam. Demək, 6-ın özərinə həmin ədə yazmalıyam. Oldu nə? 15 vur 2. 30 dərəcə, 30 dərəcə 16-nın kvadratı 256. Çıx 10 vur 3, 30-cu dərəcədən 6-nın kubu 216. Deməli, bu ifadə nə oldu? Müsbət oldu. Dərəcə eynidir, baxın. 256, 216-dan böyük olduğundan çıxanda nə olur? Bu ifadə olur müsbət, yəni 0-dan böyük. Biz elə deyirdik müsbəti tap. Biz elə bunu abəndən tapdıq. Digərlərini yoxlasaq, yəqin ki, görəcəksiniz ki, onların hamısının cavabı nədir? Mənfi alınır. Orada 27. O qədər daha yoxlamağa dəyməz. Yoxlamaq istəsəz, bu qayda ilə nədir yoxlaya bilərsiniz. 28-də qarşıq, 28-də yazın. 28-də A bəndi. 3-cü zərdən 4 çıx, 4-cü zərdən 5. Bizə deyir ki, bu qayısı ədədlərdən hansı mənfidir? 3 ilə 4-ə ortaq dərəcə, məsələn, 3-ə 4-ə bölünələrdir 12-dir. Demək, dərəcəni 12 yerə bax. 3-ə vururam 4-ə 12 olur, üstünə yazıram 4. 4-ü 3-ə vururam 12 olur, üstünə yazıram 3. 12-ci dərəcədən 4 üstü 4 edir 256. Çıx. 4-ü vurdum üçün 12-ci dərəcədən 5-in kubu da 125. Bu 0-dan böyük oldu. Çünki 256-dan 125 çıxanda müsbət edir. Keçək. Bunun məsələn B bəndinə. B bəndini yazıram. 3-cü zərdən 3 çıx. 9-cu zərdən 27. Bunu dərəcə 9-dur. Bunu 27-ni 3-ün kubu kimi də götürə bilərik. Amma belə deyə bilərəm. 3-ü vururam 3-ə 9 olur. Bununla eyniləşir. Bunu 3-ə vurduğuma görə bunu da üzərinə 3 yazıram. Olur nə?
3 dəfə 9-un üzərindən 3-ün kubu 27. 49-un üzərindən 27. Bu elə 0-a bərabərdir. Nə mənfidir, nə də müsbətdir. C bəndi. 6-ın üzərindən 9 çıx. 4-ün üzərindən 4. 6 ilə 4-ə bölünərək 12-dir. Yəni 6-nı 2-yə vururam 12 olur. Üzə 9-un üzərindən 2 yazıram. 4-ü 3-ə vururam, onun da üzərində 3 yazıram. Demək 12-ci dərəcədən 9-un kvadrat 81. 12-ci dərəcədən 4-ün kubu 64. Yəni 81-dən 64 çıxanda nə olacaq? Müsbət olacaq. Cavabımız bu da olmadı. D bəndinin Y bəndinə baxaq. Yox. 4-ün üzərindən 6 çıx. 4-ün üzərindən 3 kökdə 2. Baxın bura. Bu hələlik qaldı yerində. 3. Bax, buna fikir vermirəm böyüyə. Bax, bunu həll edirəm. 3 kökün içərisində keçəndə olur 3-ün kvadratı. Bu 2 də yerində. Bu kökdə, bax, bu kökdə qaldı. İndi böyük kök yazıram. Böyük kök nədir? 4-ün üzərindən 6 çıx. 3-ün kvadratı 9. 9 vur 2, 18. Bunu bildik. Bu 4-dür, bu da adi kökdür. Yəni 2 dərəcə, 2-ci dərəcə deməkdir. 4-ü 2-yə vururuq, olur 8-ci dərəcə. İndi nə edək burada? Demək belə. Bura 4-dür, bura 8-dir. Mən bunu 8 eləmək istəyirəm. 4-ü 2-yə vururam. 8 olur, üstünə yazıram 2. Deməli 8-in dərəcədən 36. Çıx. 8-in dərəcədən 18. 36-dan 18 xana sözsüz ki, nə? 0-dan böyük olacaq. Və 4 variantı 4-də düz gəlməli. Demək, sonuncu variant düz gəlməlidir. Bu da cavab E variantı. Baxaq bir E-yə. 8 üzərindən 7. Çıx 2 kökdə 2. 8 üzərindən 7 durdu yerində. Çıxılsa. Bu 2 kökün içərisində keçir. Olur 2-nin kvadratı 2. Bu kökdə bax bunu. İndi böyük kökü yazıram. 8 üzərindən 7. Çıx. Adi kökün dərəcəsi 2 demək. 4-ü 2-yə vurduq olur nə? 8-in dərəcədən. 2-nin kvadratı vur 2-də 8. Əs-salam. Dərəcələr eynidir burada. 7-dən 8 çıxanda 0-dan nə olacaq? Kiçik olacaq. Baxın bura, biz soruşuq ki, A böyük 0, B böyük 0 olanda bunlardan hansı doğru deyil? Bu düstur düzdür. Konkret düstur abi var. Burada M'in zərəsindən A vur B. Ayrı-ayrı A'nı B'yə vur. Amma burada M N'ə vurulmalıydı. Bunu səhv edir. Bunun cavabı elə ki, belə olmalıydı. Elə bir başa onun üzərindən. Qurtardı. Qalan, burada mötərəzənin olmasının o qədər nəmi yoxdur. Mötərəzəsi A üstü M edir. Burada da M bölünür N'ə. Əs-salam. Bunlar olduq düz. Tuz. Aha, 30'da da N'in üzerinden A çıxılsın B'ni verip N'in üzerinden A çıxılsın N'in üzerinden B. Bu belə olmaz. Yəni A böyük 0, B böyükdür. 0 verib. Bu bərabərlik nədir? Burada doğru deyil. Əs-salam. Baxın, bir dənə B bəndini yoxlayaq. N-in üzərindən A üstə gəlir, B üstündə N. Bunu verib A üstə gəlir, düz verib. N-lə N gəlir, ixtisar. Qalır nədir? A üstə gəlir. Bu digər düsturlar da doğrudur. Yazıq 31, 4-də 3, M üstə mənfi 2, N, P üstə mənfi 3, üzərində mənfi 1. Baxın bura. Olur 4-də 3 üstə mənfi 1.
M üstü ne olur? Menfi 2'ni vururum, menfi 1'e. A vurulur, olur yani birbaşa müsbet 2. N üstü 1 vurulur, 1'e olur. N üstü menfi 1, P üstü. Menfi ise menfi 1'e vururuz, müsbet 2. Yani bu menfi 1 bu kəsiri çevirəcək. Oldu ne? Üstü 4. M üstü 2. N üstü menfi 1, bu menfi 1 N'i göndərir məxrəcə, düşür məxrəcə. P'nin kubu da üzeri müsbət. Mesela A bəndi. Aha 32'ye 5'inci adım A kvadratı kökü de A belə bölünsün A'sı mənfi bir tam demiş. Baxın bura. Bu 5'inci adım A kvadratı. 2 tane kökünü sen 5 vurulur demir 2'ye. Olur 10'umuz lazım A. A üstü mənfi 1 10'da 5'dir. Bu mənfi A'nı gönderir yukarı. Olur A üstü müsbət 1 10'da 5. Şimdi A'nın üstü bu ne olur? 2 bölü 5. Vur A üstü bunun üstü 1, 1 bölü 10. Vur A üstü 1 10'da 5'dir. 2'ni 5'e bölürüm 0 10'da üstü gel. 1'i 10'a bölürüm. 0 tam 10'da 1. Üstte gel 1 tam 10'da 5. Üstte toplamda da oldu. A üstü 2. Bu tadı getdi. D var yani. İşte gülü o bölgede ne var? Ha? Mesela 33'e bakalım. 6'ın üzerinde A kubu. Kökü de A. Böl A üstü 0'dan %25. Bakalım buna. Bu. 6'ın üzerinde A kubu. Vur A. Bu köşün derecesi 2'dir. Düz mü? 6 2'ye vurulur olur. 12 üzerinde A. Böl A üstü 0'dan %25. Tamam edelim görev. 3 sen 6 7 2 1. 1 bölüm 2'ye 0 tam 15. Ast. Bunun üstü 1. 1 bölüm 12. 12. Bölünsün. Ast. 0 tam 25. Buraya dikkat edin. Bu kəsir de ona göre bunu da kəsir ne yazalım. Yani 1 bölünsün 2'ni bunu 2'de 1 kimi götürelim. Olur. Ast 2'de 1. Üstte gel. 12'de 1. Çıx bu. 0'dan %25 de yine 4'de 1 demek. Çıx. 4'de 1. Orta mörze getirir. Bunu vururuz 6'ya. Bunu vururuz 3'e. Ast 12'de 6 üstü gel 1. Çıx 3. Ast 12'de 4. Ast'ı. Üstü 1. D var yani. Sonra görək nə olur nəyə. Məsələn yazaq 34. Dördünüz ərzən 4 üstə gəlir. Altınız ərzən 8 çıx. 8 ərzən 16. 4 2-nin kvadratıdır. 8, 2'nin kubudur. 16 da 2'nin üstü 4'dir. 4 ile 8 gelir, kalır 2. 3 ile 6 gelir, kalır 2. 2 ile 4 gelir, kalır 2. 2'nin zerzen 2. 2'nin zerzen 2. 2'nin zerzen 2. Yani köşte 2. Adı 2'nin zerzeyle, bu ile adı köş demek. Köşte 2, üstü ya köşte 2. Nasıl bundan bu 7 sözü? Yetti. Aldı bir tane bu. Bari yetti var ya. O bir şey değil ha. Onun kimidir. Tamam yazmayayım.
Bəzən şagirdlərlə arasında elə ki, müəllim, front məsələn, misal niyə yoxdur? Tamam, 34 yazmış, 35-ini yazmamış. Biz məsələn 34-ü yazırıq, 35 görürük, onu oxşarırsa, çox vaxt onu yazmırıq. Onu da siz həll edin. Da biz hamısını yazsaq, siz hamısını köçürsəz, o öyrənmək olmur ki, o. Köçürmək olur. Birini həll edin, məsələn, həllinə baxın, ona uzun, obrisinin özünü həll edin. Elə bir sinirdə müəllim nümuna başa salır. Bunlardan hansının mənası yoxdur? Bunun mənası var. Çünki kvadrat mənfini aparır. Dərəcə təkdirsə, həmişə mənfi də ola bilər, kökün sərcə müsbət. Həmişə mənası olur. Yəni, dərəcə təkdirsə mənfi ola bilər. Burada dərəcə təkdir. İstəyir burada, bunu sürücü tosun tək olsun. Mənfi ola bilər sərt. Amma burada dərəcə cüddür və bu üç də mənfini apara bilmir. Çünki tək edədir. Yəni, bunun mənası yoxdur. Cavab oldu yeganə. Obrisi də ona uyğun. Məsələn, obrisində 37-də C variantı ilə bu cürdür. C variantının mənası yoxdur. Keçək 38-ə. A bəndi. 4 çıx kökdə 14. Bu ifadələrin, daha doğrusu mənfi ifadəni göstərir. 4-ü göndərən kökün içərisində olur nə? 4-ün kvadratı. Kökdə 4-ü qoyuruq 16 çıx kökdə 14. Bu ifadə həmişə müsbətdir. Sonra məsələn B bəndini yazıram. 2 çıx kökdə 3. 2-nin kökə salanda kökdə 4 edir də. Bu da yenə müsbət. Məsələn 2 kökdə 2 çıx kökdə 6. 2 olur kökdə 4, bu və kökdə 2. Çıx kökdə 6. Kökdə 8 çıx kökdə 6. Bu da müsbət. Deməli, 3 çıx kökdə 11. 3-ü kökün içərisində göndərəndə olur nə? 3-ün kvadratı. Yəni 9. Bu isə 0-dan kiçikdir mənfidən. Deməli, cavab oldu nə? D variant. 39 da bu formadadır. Baxaq 40-cı yerə. Kök hətta 2 vurulsun, kök hətta 60-dür. Baxaq, kökdə 2, kökdə 60-dür, bilir 2, 8-in kvadratıdır, değil mi? 4-dən 8 gedir, qalır burada 2. Kökdə 2 vur, kökdə. 2-ci dərəcədən 8, elə adı kökdə 8 demək. Kökdə 2-ni kökdə 8-ə vuranda nə olur? 16. 16 da 4-ün kvadratıdır da. Kvadratla kök gedir, qalır yer 4. Ha, keçək. 42 ya, 41 dələ. Ya, 41 yazar, 41 biraz fərqli olur deyəsən. Kökdə 3, burası 3-cü dərəcədən 243. 243, 3-dür 5-dir. Birbaşa yazıram 3-dür 5. Bu da 3-dür 1. Dərəcə indir, düzdür. 3-dür 1-i 3-dür 5-ə vuranda. 3-də 6 edir. Mənə bu gedir. Burada qaldı 2, burada qaldı 1. 1 qaldısa, burada. Demək kök yoxdur deməkdir. Bu da elədir 9. Mənfi A üstü. Mənfi 9, 5, 11. 49'da 10. A üstü 4, 5, mənfi 5. Kvadratı. Bax, əvvəl demək, bu ifadənin mənfi müsbətliyinə baxaq.
Bu mənfi A'dır. Bunun üzeri istəyir müsbət 9 olsun, istəyir mənfi 9 olsun. Əsas buna göre götürülür. 9 təkdir, değil mi? Bu mənfi gəlir söylər. Mənfi cavab oldu, oxşu cavab oldu, mənfi. Ümumi cavab. Oxşu deyəndə yaxşı çıxmır. Ümumi cavab da öz dilimizdə danışaq. Hədə adam çaşır. Əsas o nəsə səhv eləsən bir insan öz səhvini çalışa düzəldir. Bu 4.9. Bu 4.9'u yazıram. 4.9 da bu. 4 vuran üstə qal 9. 49. A üstü mənfi 9. B üstü 11. Bunun kvadratı nə olur? Kök getdi. 49 ilə 49 gedirsə 10-10-11. A üstü 4 vurulur 2-yə 8. Mənfi 5 vurulur 2-yə mənfi 10. İndi bax. Lan yerində 1 qaldı. Mənfi qalır. A üstü. Mənfi 9 ilə 8 toplanır. 11-dən də 10 çıxılır. Elə bil ki, 11 ilə mənfi 10 toplanır da. Bax, belə də yaza bilərik. Amma ən rahat elə 11 çıxan yazmaqdır. Mənfi 9 dəqiqə 8 mənfi 1. Biz 11-dən də 10 çıxıram 1. Burada A gedəcək məxrəcə. Çünki üstü mənfi 1 də qaldı. Surətdə. Hə, mənfisi yadından çıxdı, bax. Anı var, fikirindən çıxdı. Harı getdi o? Hə. D variant. Bunu mobilisində yazıq. Şagirdlərin əsasən ilişkili çalışmalardandır bu. Baxın, əziz şagirdlər. İndi baxın, mobilisini siz həll edin. Həll edindən sonra mən etdiyim. Həllə baxın. Görün, düz yazmışsınız yoxsa səhv yazmışsınız. 5 tamamdır. Anısı 7, mənfi 5-di. Mənfi 13 vur. 53'de 10. Ağızı çaşdım. Kvadrat. Yine bu 5 tam 10'da 3 demektir. 5'i bu romanın üzerinden gelirim için 10'da 53. Ağızı 7. Yine deyirəm, baxın, bu 13 istəyir mənfi olsun, istəyir müsbət olsun. Önemli deyil. Bu işarəni, bu 13 bu işarəni apara bilir. Bu mənfi çıxır qarşı için üstündeki təkdir. Yani mənfi olmuşsa da saxladığım yeri. Yani yazınızda olan olsun ki, bu mənfi buna apara bilməz. Bu mənfi uzağa başı beyni göndərər məxrədə. Məsələn, bu istəyir mənfi 13. Yani böyle götürelim. Olur. 5 üstü 13. Yani mənfi 13 bu mənfi. Bunun bir tövbiyeti gönderdi məxrəcə. Yuxarıda da bir. Bu mənfi tək ədəd olduğunda mənfi de çıxır qabağa. O da mənfi 5 üstü. Yani 5 üstü 13 yuxarı qaldırmaq istəsək mənfi 13 çıxır. Yani bu mənfi çıxdı qarşıya bilir. B üstü mənfi 13 durdu yerinde. Vurulsun. Bunun kvadrat. Kvadrat kökü aparır. Qalır 53'de olur. A üstü 3'ü vururam 2'ye. Mənfi 6. 6'ını vururam 2'ye 13. 53'de 53 gelir. Ondan da 10 gelir. Ne oldu bu da? Aşağıda şimdi. Sinir. Mənfi qalır. 7'den çıxıram 6'ını. Mənfi 13. Üstüne gəlirəm 12. 7 çıxaldı 1. 13'den 12 çıxdı mənfi 1. Bu mənfi 1 beyni göndərdi nəyə? Aşağıya məxrəcə. A variant. 45. 45'e baxaq. Baxaq 44-də. Bizə deyir məsələn x-in kvadratı. Kökdə x. X. 3-ün üzərindən x. Və x-in kubu. Hansı bu ifadənin
hansı ifadənin qiyməti ən böyük, vaxt ən böyük hansı? Məsələn, 0 ilə 1-in arasında bir dənə ədəd götürür. Məsəl üçün, 0 tam %1 götürür. Üstü mü? Məsələn, götürürüm x bərabər 0 tam %1. Köşdə x nə olacaq burada? 0 tam %1. Elə belə deyilə, 0 tam. Köşdə 0 tam %1. Bu da 0 tam 1-in kvadratı. Bu da 0 tam 1-in. Deməli, 0 tam %1, x 0 tam %1 olanda köşdə x oldu 0 tam 1-in. İndi buna diqqət edin. Burada 0 tam %1 kiçikdir 0 tam 1-dən. Çünki 0 tam 1, 0 tam %10 deməkdir. Yəni, ədədin yanına istənə qədər 0 yaza bilər. Burada 2 rəqəmdirsə, burada da 2 rəqəm. 1 ondan kiçikdir. Yəni, x kiçik oldu nədən? Köşkdə x-dən. İndi x-in kvadratını axtarıram. X 0 tam %1-dirsə, 0 tam %1-in kvadratı olacaq. O deyir 0 tam 10.000-dən 1. 0 tam 10.000-dən 1 də %1-dən kiçikdir. Yəni, x kvadratı da x-dən kiçik olacaq. Diqqət edin. Yəni, ədəd 0-dan 1-in arasında olanda, 0-dan 1-in arasında, 0 tam nə olanda, qüvvətə yüksəldəndə kök belə dedik, dərəcə azaldıqca, məsələn, kök 6 aldıqca kiçilir. Diqqət edin bura. Məsələn, belə deyək də, x kiçikdir, kökdə x-dən kiçikdir, 3-cü dərəcədə x-dən kiçikdir, 4-cü dərəcədə x-dən. Ədəd x 0 tamla neçəsi olsa, neçə olur olsun. Bax, bu formada nə olur? Kökün dərəcəsi artdıqca kiçilə-kiçilə gedir. Məsələn, x 4 kiçik olur, x-in kubundan kiçik olur, x kvadratından kiçik olur, x-dən. Baxın, bu formada gedir. Nəyə bura diqqət edin? Burada ən böyük hansıdır? Bu. Ən böyük. Ən kiçik budur. Burada bura diqqət edin. Burada ən böyük budur. Ən kiçik də budur. Bizə nə soruşur ki? 44-də. Hansı ifadənin qiyməti ən böyük olar? D variant. D variant. Bayaq baxın, tərsini yazaq. Yazarım, ama bu ifadənin tərsini yaza bilər. Kökdə x bundan böyükdür, bu da bundan böyükdür. Bu formada gelir. Yani ədəd 0 tam nə olanda belə olur. Yox, əgər x böyük 1 olduqda, məsələn x bərabər 2, məsələn o zaman x x-in kvadratından kiçikdir, x-in kubundan kiçikdir, x 4-dən kiçikdir, kökdə x, x-dən kiçikdir. 3-cü dərəcədən x, kökdə x-dən kiçikdir. Bu, 1-dən böyük olanda olduğu kimi qayda ilə gedir rahatsız. Amma 1-dən kiçik olanda, 0-dan 1-in arasında olanda dediyimiz kimi formada gedir. Ümid edirəm ki, bunu başa düşdünüz. İndi bu 44-dür. 45-də bunu oxuşaq. 45-də elə bunun üzərində izlədəm. Yazaq 46, məsələn, 0-da 10-da 4-də 1, B-bəndi 0-da 10-da 7-də 1, C-bəndi 0-da 10-da 6-da 1. Sıfırda 10-da 5-də 1, E-bəndi 0-da 10-da 3-də 1. Bizə nə deyir? Ən kiçiyi göstərin. Burada ən kiçiyi nə olacaq deyəndir? Ən kiçik deyəndir, ən böyük deyəndir. Ən kiçik. Ən kiçik olacaq, bax bu. Ən böyük desə, baxaq. Ən böyük budur. Baxın bura. Bura diqqət edin, bura. Bu, 3-cü dərəcədən, 3 gəlir kökün dərəcədən. 0-dan 19 deməkdir. Məsələn, bu
6 derece sıfırdan 19. Bu 7 derece sıfırdan 19. Bu 4 derece sıfırdan 19. Bu da 5 derece sıfırdan 19. Burada demek ki idi yine en küçük, en küçük, en küçük burada. En büyük ise burada. Sıfır tamlı olanlarda biraz ters gidiyor. Bak dikkat edin bana. Yazarım mesela 0 tam, 0, 0, 1. Ha. Yok. Böyle yazalım. Adı köşkü düz değil mi? Bunun cevabı olacak 0 tam %1. Şimdi 0 tam böyle yazalım. Dördüncü arası. Bu 0 tam onda bir üstü. Bu da o 0 tam onda bir. Dikkat edin. Bu adet bundan küsüyor. Onun derecesi 2'dir. Bu küsü oldu bundan. Yani 1 küsü oldu. 4'ümüz derece. Derece 2 küsü oldu bundan. Derece 3 küsü oldu derece 7'den. Yani bu derece 3 5'den, 6'dan, 7'den hamısından küsü. Kısım, bak bu zaman. Ümit edirəm ki, anladınız. Bu neçənci idi? 46. Məsələn, 47-də deyil, ən böyük. A bəndir, ha? A bəndir. 0-dan 16, 7-də. Yəni, 7-dən zərlə 0-dan 16, ən böyükdür, 47-də. Hə, indi baxaq 48-ə. A, B, C ədədlərini müqayisə edək. Bunu necə edək? Baxın bura. Bu bizə demək 2 gedir kökün dərəcəsinə. 2-ci dərəcədən 2 dəvər olur. Bu 3 gedir kökün dərəcəsinə. 3-ün dərəcəsində 1 olur. Əvvəl bunları həll edək. Demək olur nə? 1 bölünsün kökdə 2. Bu 1 bölünsün kökdə 3. 3-ün dərəcəsində. Axı, üçüncü dərəcədən birdən kök bir çıxır. Üçüncü dərəcədən üçüncü ilə bu qalır. Diqqət edək bura. Bunun dərəcəsi 3-dür, onun dərəcəsi 2-dür. Dərəcələri eyniləşdirək ki, müqayisə edə bilək. 2-ni vururam 3-ə, üzərinə yazıram 3. Bunu da vururam 2-yə, üzərinə yazıram 2. Olur, 1 bölünsün. 2 vur 6, özür dilerim, saçlıyım. 3 vur 2, 6. 3-ün kvadratı 9. 2-nin kubu 8, 6-ımız dərəcə. İndi baxa, bunun yerinə yazıram bunu. Bunu da yerinə yazıram bunu, çünki bunun cavabını almaq. Oduna 1 bölünsün, 8 vururam 9-a, 72. Burada diqqət edək, baxın. Sürətlər 1-dir. 1, 1, 1. Sürət en olan kəsirlədir. Məxrəci böyük olan kəsir kiçik olur. Demək 72 9-dan kiçik, 9-dan 8-dən kiçik. Yəni 1 bölünsün, daha doğrusu yəni 1 bölünsün, 6-da da 72 nəzərə tuturam mən. 72 kiçikdir, 1 bölünsün, 6-da 9-dan, o da kiçikdir, 1 bölünsün, 8-dən. C, kiçik oldu B-dən. O da kiçik oldu nədən? A'dan. Azalan sırada düz. Şimdi bu artan sırada düz değil mi? Azalan sıra hansı olacak onda? Yok azalan deyir artan. Evet 49'da artan deyir burada azalan deyir. Vəssalam. Deməli A, B, C. A. B, B, C. Ne variant oluyor? A variant. Bunun obrisi de biraz karışıktı diye obrisini de yazdım. Demeli 4'te 1 üstü 4'te 1. Beraber 1 böl 4'ün üzerinden 4. Ne yazık da?
Sonra 3'te 1 üstü 3'te 1. Sonra 4'te 1 üstü. 4'te 1 ve 3'te 1 üstü. 3'te 1. Yazak geçsin. Bu 4 bilir ki. 4'te 1 ki yok. 4'te 1 ve 2'de 1'in kvadratı götürürüm. Kvadratla bu geçsin. Kısa burada kaldı 2. Demek bu 2 burada varsa demek bu 6 kök demektir. Yazdık bunu 6 kök. Bu 3'ün derecesinden 3'de 1. 3 7 kökün derecesinden 1 bölünsün. Saklayalım da. Ha. Bu birisi. Bunları 50'li yazalım. Niye? Dikkat edin bura. Bunun derecesi 2'dir. Bunun derecesi üstü. Dereceleri iyileştirir. 2'ye çarpanlar adet 6'dır. Ama bunu vururam 3'e üzerine yazarım 3. Bunu vururam 2'ye üzerine yazarım 2. Olduğuna 6'ın dereceden. 3'de 1'in kvadratı 9'da 1. Bu da 2 vuruyoruz. 6'ın dereceden 2'de 1'in kubu edilir 8'de 1. Buna ne yazarım? Bunun yerine yazarım bunu. 6'ın dereceden 8'de 1 vur. Bu. 6'ın dereceden 9'da 1. O da beraberdir. 8 vuruyoruz 9'da 72'de 1. Aha. Şimdi bize ne deyir? Artan sıralar. Artan sıra en küçüğü budur. Baxın, dereceler eyniləşir. Dereceye fikir vermeyin. İçerideki fikir vermeyin. 72'de 1. 2'sidir 9'da 1'den. O da 2'sidir 8'de 1'den. Derecelerini de sonra istesek qaytaraq yerine. 6'ın derece. 72'de 1 C'dir. B'dir ve A. Ve artan sıra oldu. C, B, A. Y variant. Bak ki 49 mu? Şimdi bak 50'ye. A kisi 0, laf yavaş. 2, 6 derecen A üstü 6. Üstü gel. 5'in üzerinden A üstü 5, çıx A'nın kvadratı. Baxın, dikkat edin. A 0'dan kiçik olanda, demek böyle yazıq. Burada bir tane haşiye çıxın. Birinci, A böyük 0 olduq da. Modulda A'nın cavabı müsbəti A'ya bərabər olur. İkinci, A kiçik 0 olduq da isə, modulda A'nın cevabı mənfi A olur. Bu əslində mənfi deyil. Mənfi kimi görünür. Biz ona buna belə deyək, adi gözü yox, elmin gözü ilə baxaq. A sıfırdan kiçikdirsə, məsələn, demək bunun içərisində bir dənə mənfi var. Gizlənib görünmür. Sadəcə şərtdən bilirik. İndi biz bunu yazsam, bax, bunun cevabını, modulda A'nın cevabını A yazsam. Axı sıfırdan kiçikdir, düz olmaz. Yəni bunun içində mənfi var, düz olmaz. Şələ bir mənfi qoyuruq ki, bu mənfi bunu aparsın. Adi ədəddə bilirik. Məsələn, bax, belə deyək, davam edən ədəd götürək. Diqqət edin bura. A bərabər məsəl üçün mənfi 5 götürürüm. Mənfi 5-i hə, müsbət 5 kimi yazıq, söz yox. Amma mənfi 5 olduğu kimi saxlasaq. Bunun cavabı mənfi 5 olamaz. Gərək qarşısına mənfi yazıq. Yəni A 0-dan kiçikdirsə, modulda A-nın qarşısına mənfi yazılır. Mənfi 5-in, yəni qarşısına nədir? Bir dənə mənfi yazırıq ki, olsun müsbət. Ümid edirəm ki, başa sala bilərik. İndi bax burada. 6 ilə 6 7 olur. 2 bu modulda A. Cüt dərəcə olanda modulundan çıxır. Üstə gəl. Dərəcə təkdir. Bu A-da A kimi çıxır. Çıx yenə kvadratla. Kök gedir olur modulda A. İndi bura bax. 2 vur bu nə olur? A 0-dan kiçikdir. Modulda A-nın cavabı mənfi olur. 2 vur mənfi A. Üstə gəl A. Çıx mənfi A. Deməli mənfi 2A. Üstə gəl A. Üstə gəl A. O da bərabər 0. Bu mənfilər 7 müsbət oldu. A-lar da 7 oldu 0. İndi keçək. Gəlinə bura biraz. Nasıl günü yenə?
Aşağı taşı kayda bize lazım oldu. Yani bak dikkat edin, yine yadınızda kalsın. Bir de diye dikkat edin. Eğer moluldaki cevap menfidirse, bunun karşısında bir tane moduldan çıkandı. Bir menfi yazılır ki onlar müsbət ki. Aydın da. Sözsüz ki biz menfi yazanda bunu birbaşa müsbət ki yazıq. Yani sadece bilin ki o hardan geldi. İndi baxın, onu olur 51'de yazın. Yine anı verip sıfırdan kiçik. A'sı 8. 8. dereceden 7. dereceden A'sı 7. Çıx A'nın kvadrat. A 8, 8, 7, 7. Bunun 7. 2 vurum modulda A. Üstüne gel A. Çıx modulda A. Düz dereceden olanlar, derece, düz dereceden kök olanlar həmkə modulda çıx. Bu olacaq? Bu olacaq mənfi 2A. Çünkü A sıfırdan kiçikdir. Modulların cevabı mənfi A. Mənfi 2A. Üstüne gel A. Sıx, yəni modulda A'nın cevabı olacaqlar mənfi A. Bəli, mənfi 2A, üstə gəl A, üstə gəl A. Burada bərabərdir nəyə? 0-a. Deməli A variant. Ona yenə çıxacaq qarşımıza. Hə, 54-də çıxacaq deyə aşağını silmirəm elə ki. A beraber 3. dereceden 4. B beraber 6. dereceden 4. C beraber 12. dereceden 280. Müqayisə edin. Dereceni eyniləşdirəmiş. 3'e 6'ya 12 bölünən ədəd ilə 12. Bunu buranın 4'ə üstünə yazıram 4 oldu 12. 12 dereceden 4 üstü 4. 256. Bunu buranın 2'ye üzerine yazaram 2. 6 bölü 2, 12 derece, 4'ün kvadratı 16. Bu da 12 derece. 2 ile yazırsa, biz de 2 ile yazırız. Baxın. Deməli, bu 16 kisiydi, 256, 256 kisiydi bundan. B kisiydir, adam da kisiydir. Neden? C'dir. Burada 7. 52, indi baxın. 54'e. 54'de şabitlerin çalıştığı çalışmalardandır. Yine A kiçik 0 verib. A kvadrat üstünde. 8'den A kvadrat üstünde. 4'ün üzerinden A sıfır. Çıx. 5'in üzerinden A sıfır 5. A sıfır 99. Üstüne gel. Yüzüncüden A'sı 100. İndi baxaq buna. Bak kvadrat kökə apardı. Oldu modulda A. Üstündən üst getdi A'da A. Üstə gəl. Modundan 4 getdi modul cüt dərəcədir. Ona görə modundan çıxır. Çıx o bunun nomu getdi A. Bunun nomu getdi A. Üstə gəl. Bunun nomu getdi modulda A. Dikkat edin burada neyse. Ha, gəlir. A sıfırdan kiçikdir, düzdür mü? Modullarının cavabı oldu mənfi A. A müsbət olanda modullarının cavabı müsbət adı. Bunu qayda kimi yazıca saxlayın. A sıfırdan kiçik oldu, modullarının cavabı mənfi A. Ya bu oldu mənfi A. Çıx A bu yerində. Mənfi A. Çıx A. Demək, burada toplama qalmadı. Hamısı çıx oldu. Bu da mənfi A. İndi burada neçə dənə A var? Mən çalışmam var. Demek burada neçə dənə A var. Şagird elə bilir 100 dənədir. Yox. 2-dən 100-ə qədərdir. Demek burada 99 dənədir. Çünki 2-dən 2, 3, 4 100-ə qədərdir. Bunların içində 99 dənə ədəd var. Deməli 99 dənə mənfi A var burada. Mənfi 99 A. Köşkdə 50 bizə verir, köşkdə 25 vur 2, bir dənə kökün içində yazıq. 32 bizə verir,
16 var içini. 8 bize verir. 4 var içini. Üzerinde mənfi 2. Yok bunu ama elə ayrı köftədən çıxar da bilər. Amma baxıram ki bu başqa zərəsi daha rahatdır. Diqqət edin bilmə bunu. Bu mənfi bu kəsir çevirəcək o hesələk çevirməyək. Bax 50'dən köftə 50 ilə köftə 32'dən köftə 2'ni ortaq olub götürürəm. Qalın köftə 25, çıx köftə 16. Belə daha rahat olar. Məxrəzdə də ki köftə 2 bu köftə 4'dür 8 növz. Köftə 2'lər getdi. İndi rahatdır. 25'dən köft 5 çıxır. 16'dan 4 çıxır. 4'dən köft 2 çıxır. 5 çıxdı 1 böl 2. Mənfi 2. Bu mənfi kəsir çevirir. Olur. 1 də 2 üstü 2 olur. Bu da 2-nin kvadratı 4. Buraya növbət edin, nə sürpriz var. Elə, məsələn, 56-nı da qısa izahan deyək. Köşkdə 125, çıx köşkdə 80, böl köşkdə 45. Üzərindən mənfi 2. Baxın, sürətdən köşkdə 5-i götürə bilərəm ortaqlar. Qalır köşkdə 25, çıx köşkdə 16. Bunun yerində 16 qalır, bunun yerində bu qalır. Məxrəzəli köşkdə 5, bu köşkdə 9. Üstü mənfi 2. Köşkdə 5-də ixtisar edir. Yazdım, yazdım. 25'dan köşkler çıxır, 16'dan da 25'dan 5 çıxır, 16'dan da 4 çıxır, 9'dan da 3 çıxır. 3'də 1 üstü mənfi 2. Mənfi ədəd bu kəsir çevir olur 1'də 3 üstü 2. O da 3'ün kvadratı, bu da 9. X bərabər kökdə 5 üstə 2 tərsi ilə Y bərabər kökdə 20 üstə 4-ün hasilini tapaq. Bunun tərsi nədir? Məsələn, biz bilirik ki, 5-in tərsi 5-də 1-dir. 3-də 2-nin tərsi bərabər yazın. 5 tərsi budur. 3-də 2-nin tərsi 2-də 3 olur. Yəni, niyə? 5-i 5-də 1-ə vuranda eləyir 1. Məsələn, 3-də 2-ni 2-də 3-ə vuranda onlar gedir, eləyir 1. İndi kökdə 5 üstə 2-nin tərsi. Köşkdə 5 çıx 2-dir. Daha belə yazarıq, belə də yazə bilərik. Məsələn, necə ki, 5-in tərsi 5-də 1 deyil. Köşkdə 5 çıx 2-nin tərsi 1 bölünsün, köşkdə 5 çıx 2 olur. Bununla məxrəzin köşkdən azı deyilində köşkdə 5 çıx 2-dir. Yəni, bunun tərsini bu da yaza bilərik, bu da yaza bilərik. Çünki, deyirlər, çalışma artıq şifayı. Bunu buna vuranda 1 edir, baxın. 2-nin köşkdə 5 çıx 2-yə vuranda, onun köşkdə 5-in akvara çıxdı, akvara çıxdırıb da. Demək, bunun tərsi. Bunu götürürəm. Vururam bax buna. Bu da 20 bizə 4-5-i verir. 4-dən kök 2 çıxır. 2 kökdə 5 üstü yalıb deyil. Buradan da 2-nə ortaq vuruş götürürəm. Kökdə 5 üstü yalıb 2 yalıb. Demək, bunu vururam, bax buna. Yəni, x-ın tərsini, yəni bunu vururam, bax buna. Yəni bunu. Vururam, 2 vur, kökdə 5 üstü yalıb 2 yalıb. 2 vur yerində qalır. Kökdə 5 üstü yalıb, kökdə 5 üstü yalıb, yəni burada vurmuşuq da. 1 eniydi, o hesab olamamı bir deyilə həll edəmədi. Belə bunu buna vuranda 1 eniydi. 2-ni də 1-ə vuranda elədi 2. Ümid edirəm ki, başa düşdünüz. Biraz qarışıq çalışma olduğunu.
58'de yazın. Demek x beraber köşede 5 sıxış ədədinin tərsi ilə y beraber köşede 20 sıx 4'ün hasılı. Bunun tərsi nə olacaq? Bayağı hızlı etdiyimiz gibi. Köşede 5 sıx 2 olacaq. Dedi, bu da 20 bizə 4 vurulsun 5'i verir. Düz değil mi? 4'dən kök 2 çıxır. 5 kaldı kökün içində sıx 4. Bunun 2'nin ortak vuruq çıxardırım. Köşede 5 sıx 2. Deməli x'in tərsi bununla bunun hasılını tapıram. 2 vur köşede 5 çıx 2'nin vururum köşede 5 çıxır 2'ye. Olur 2 vur köşede 5'in kvadratı çıx 2'nin kvadratı. Kvadrat kökü apardı. Ne çaşdı bu kalın. 2 vur 5 çıx 4. 2 vur 1. Beraber 2. Bunun da cevabı ne oldu? 2. Bu açıq sonra. Bunlar. Əndi 9. 4'ün üzerinden açıq çıksın üstünde 4. Üstüne gel. 2 açıq 1'in kubu. 1 ifadənin neyini sadeləşdirir. Baxın mı? İsmi burada A 3'dən böyük de olabilir, küçük de olabilir. Çünkü onsuz da üstü 4'dür. Yani bu ifadə mənfi de olsa, üstü 4 onsuz da onu müsbət edəcək. Bunu bildik. Dərəcə təkdir, A istənilən ədəd olabilir. Ama bax burada 2 kvadrat, elə ki, mötərəzədən, kökdən çöldən. Gerek bu ifadə müsbət olan. Yəni, qırağda haşiyyəsi A çıxılsın 2 sıfırdan böyük olmalıdır. A böyük bərabər 2 olacaq. İndi burada 4 ile 3 etdi. Adım olduğuna A çıxı 3. Bununla 3 etdi oldu. 2 A çıxı 1. Oldu ki. Dərəcə tək içsə modulundan çıxı. Üstəliyə modulda 2 çıxa. Kvadratı kökdür. İndi diqqət edin. A 2'dən böyükdür. Demir, A 2'dən böyükdürsə üzürü sənə. 2 çıxa yazmaqdan belə yazmışam. Mənfi A böyük bərabər. 2 keçir o tərəf olur mənfi 2. Hər tərəfi mənfi 1'e vuranda olur. A 2'lik bərabər 2. A 2'dən kiçiksə deməli 3'dən də kiçikdir. Moduldan çıxanda birinci böyük ədəd çıxar. Elə ki, o təsəvvür edin, məsələn, yazıram modulda 1 çıx 3'dür, değil mi? Moduldan çıxanda olur 3 çıx 1. Yəni A çıx 3, A 3'dən kiçikdirsə olur 3 çıxan. Mürtəbəsə əyildir, belə deyil. Üstəgən, olsa da burada modul yoxdur, olduğu kimi yazılır. İndi A 2'dən kiçikdir. Deməli, olduğu kimi 2 çıxılsın, A kimi çıxacaq. Əssana. Elə tək məsələn bu 1'dir, düzdür mü? 2 çıxsın 1, moduldan çıxanda da 2 çıx 1 olur. Ona yaraq elə yazdım. İndi oxşarları neyini yək? İslah edək geçsin də. Deməli, mənfi ayını, anan mənfi ayı, mənfi 2 ayla 2 ay gedir. 3'dən çıxıram 1'i 2, 2'nin üstündə 2 gəlirəm. Mən 9'uncu ayın oldu 4. Bu da oldu belə. 60. Əziz şəkildə başa düşürsünüzsə rahat. Rəy yazmağı unutmayın, çalışın. Paylaşın. Başqaları da bunlardan, bu videolarda neyləsin? Faydalansın. İndi keçək növbətiyə. 60'da biraz qaydası deyə 60'ı yazar. Açıq 4'ün kvadratı. 2 açıq 5'in kubu. 3 açıq A. 3'ün 4. İndi bunu həll edək. Kvadrat kökü apardı. Modulda açıqdı. Bunlara getdi. Dərəcə 3'dürsə, təkdirsə olduğu kimi çıxır. Daha modulsuz yazdı. Bundan da bu getdi, qaldı nə? 3 çıxdı. Amma modulda modulda çıxdı. Dərəcə 3'sə modulda. Yenə diqqət edin. Burada A. Mötərəzənin üstü kvadratdır. A
Bu ifadə mənfi də ola bilər, müsbət də. Buradan A'nın işarəsini təyin edəmək. Dərəcə tək A istənilən ədəd də ola bilər. Burada dərəcə cütdür, bunun kimi. Burada da cütdür, burada da. Amma burada 4 kökdən çöldür. Gərək bunun mənası olsun. Bunun gərək mənası olsun. Yəni 3 çıxılsın A 0-dan böyük bərabər olsun. Mənfa böyük bərabər mənfi 3 olur. 3 keçirilir mənfi yerdə. A da kiçik bərabər olur 3-dən. Hər dəfə də mənfi bir. İndi diqqət edin, məsələn, 3-dən kiçik bir dənə ədəd götürək. Məsələn, bax, A'nın yerinə məsələn yazıram 2, hə? 2 çıx 4 modulda olanda, moduldan çıxanda olur 4 çıx 2. Yəni, moduldan çıxanda birinci böyük ədəd yazılır, sonra kiçik ədəd. Olur nə? 4 çıx A. Mötərəcə nə oldu? Əyildi. Ümid edirəm ki, anlamadım. Moduldan çıxanda birinci böyük ədəd çıxır. Mən şafetlərə bu cəhətlərəm rahat anlayayımlar. Burada modul yoxdursa, adi qaydada mötərəcə açılır. Yəni, bu qayda ancaq yeri dəyişmək ancaq modulda olanlar aid. Yəni, mütləqdir. Burada A üstdən kiçik bərabərdir, düzdür mü? Məsələn, A-nı götürəm məsələsini 2, hə? 3 çıxır, məsələn, modulda 3 çıxır 2, elə 3 çıxırsın 2 kimi çıxır modulda. Düzdür? Yəni, 3 çıxırsın A kimi çıxır. Mütləqdir açıq. Mənfa ilə mənfa, mənfi 2A, mənfi 2A ilə müsbət 2A getdi. 4 çıx 5, mənfi 1, üstə qəl 3. 4 çıx 5, üstə qəl 3. Bu da elədi 2. Və sonra cavab oldu 2. Hə, 61, hə, baba çalışmalar gəlir. 4-ün dənə 125. Zərzən 25 və 5-in kubu var kökdə 5. Görəyə burada nəyək? Düz yazmışam, əsləqəm. Bu bölməni kəsirinə yazaq, biraz işimiz rahat olsun. Bax, bu 4-ün zərzən 125. 125 5-in kubudur. 4 vur 3, 2-dən kökün içində daxil edilmiş. 12-ün zərzən 25, yəni 5-in kvadrat. 25, 25-in özü 5-in kvadratıdır. 5-in kvadratını 5-in kubuna vurur, olur 5-də 5 olur. 2-nə toplandı 5, amma 6-nı dərəcə qəndir. Bura dərəcə 2-dir. 6 vurulur 2-yə, 12-ni dərəcədən 5 eləyir. Üstündə də 1-dir. İşimizi biraz neyini? Arkadaşlar, həll edək ki, içində bunlar. 5-in üstü 4-də 3. Vur, 5-in üstü 12-də 2. 12-də 2-ni xıçara apara bilərdim, aparmadım. Çünki baxdım ki, onsa 4-dən orta mərəzə gətirməliyəm, nə olur? Burada, 5-in üstündə 6-də 5. Vur, 5-in üstü 12-də 1. Burada da xıçara apara bilərdim. Niyə aparmadım xıçara bunlar? Bəlkə, məsələn, buranı başqa da verərdim, məsələn, 7-də verərdim. O zaman apara bilməz idim, bax. Ona görə sizə ümumi yolu verədirəm. İndi burada nə edirəm? Bununla bunun üçün toplayacaq, bununla bunun. Bunu vururam, 3 sayıdır, 12 üzrə. 12-də 3 sayıdır, 9. 9-dan 2-ni toplayıram. 12-də 9 deyər 2. Burada bunu vururam 2-yə, 5-in üstü 12-də, 5 deyər 2, 10. 10 üstü deyər 1. 5 üstü 12-də 11, 5 üstü 12-də 11. 9-da 2 yadım 11-ə də daxil. 10-dəsində 1 yadım 11. Elə eyni ədəd bölsəm, cavab 1 edəcək. Bunu nə? Bu formada neyin ədik? Yazdıq. Siz həll edin. 64 var. 16 4 6 16 14
gördüm kırmızı. Çüştürdü. Altmış dört. İkinin üstü altıydı. Ne bileydi ya. Altmış dört. Ölmeni keseceğiz. 64, 2'nin üstü 6. Derece 4. Var. 16, 2'nin üstü 4'tü. 4 defa 12. 1'e. Ben bunu 4 vuruş yazarlarım. 4 vuruş yazdım ki bu 4'e bu 4 getirdi. İxtisar. 16, 2'nin üstü 4. 4. Yazaq da 2'nin üstü 4. 6. derecedən. 4'ün kubu. 4'ün kubu bərabərdir. 64 düzdür. 64 da 2'nin üstü 6'dır. 2'nin üstü 6'dır. 6'ın derecedən. Vur 4, 2'nin kvadratıdır. 6'ın derecedən. Yox, 6 vur 2, 12'nin derecedən. Biraz bu uzanıp bizi bezdirecek. Biraz göre işimizi neyse rahatlaştırabiliriz. Yani burada. Bakın bunu dereceler iyileştirelim. Bu 4 vuruş yazalım 12 kimi. 4 vuruş 12 idi. Dikkat edin buraya. Bu 4'tü bu da 12. Dereceler iyileştirebilirim. Bunu vurarım 3'e üstüne yazarım 3. O formada neyə bilərik? 12, 12. Yəni işimizi bir dəfə bayaq kəsirlə elədik. Bu dəfə də kəsirlə eləyək, geçsin az. Bəzi balar, diqqət edin bura. 4 və 4 bölüz. Baxın, 2-nin üstü 6 böl 4. Var. 2-nin üstü burada 1-dir. 1 böl 3. 3-də 1. 6 ilə 4-ü də burada elə ixtisar aparsam. 2, 3 eder. O zaman 3 bölü 2 yazalım. Burada 2'nin üstünde 6'da 4. Bunda bu 7 kaldı 1. 2'nin üstünde 1 bu. 12 ile de 2 sırayında burada kalır 6. Burada kalır 2'nin üstünde 6'da 1. İndi surette 2'nin üzerinde 2'den 3'den 3'de 1 toplayalım. Məxrəzləri eyniləşdirəndə bax bunu vururam 2-yə. Bunu da vururam 3-ə. 2 vur 3 6. 3 vur 3 9. 3 gəl 6 2. Məxrəzə 2-nin üstündə. 6-da 4-dən 6-da 1 toplayıram, 1-i 6-da 5. 1 tam da durub yerində. 2 üstü 1 tam 6-da 5. Bu da 6'da 11. 9'da 2'de 11. Ve bundan böyle indik de. 2'nin üstü 6'da 11. 1 tam 6'da 5. Ve bununla elə çıxıram bunu. Bölürəm buna. Özün de özünün bölümünde 1 emir de cevap. Burada da cevap verir. Bu 63. sualdı ama keşke bir sualdı. 4 3 15 4 3 15 4 3 15. Bu çalışmanı həll edək. Baxın bura. 6-cı dərəcə, 3-cü dərəcə, bu da 2-ci dərəcə. Dərəcələrə eyniləşdirək. 2-ni vururam 3-ə edir 6 və bunun üzərində yazıram 3. 3-ü vururam 2-yə edir 6, üzərində yazıram 2. 3-ü nəyə vurdumsa bunun üzərində həmrəyə yazıram. İndi baxın, bir dənə kökün içərisində yazıram 6-cı dərəcədə. 4 çıx kökdə 15. Bu. 4 çıx. Köşkü 15'in kubu
dərəcə 6, 2 vurs 6. Yenə 2 vurs dərəcə 6, bir də bu. Dərəcəni yazmışıq. 400 kökdən 15-in kvadrat. Diqqət edin bunu. Bunu siz bir də axtar. Bunun bir dənəsi, bunun bir dənəsi gedir. Çıxmam. Qalır burada 2 dənəsi. Yəni 4 çıx kökdən 15-in kvadratını 400 çıx kökdən 15-in kvadratına vururuq. Bunu qırağda həll edin. A çıx B-ni vuranda A üstəgər B nə olur? A kvadrat çıx B kvadrat. Yəni bunu buna vuranda olur nə? 4-ün kvadratı çıx kökdən 15-in kvadratı. Kvadrat kökə vardı. 4-ün kvadratı 16 çıx 15 o da verir 1. Yəni bunu buna vuranda oldu 1. Üzərlərində kvadrat oldu ona görə. 1-in kvadratı oldu. Dərəcədə 6. 1 də 1-ə bilir 1 eynidir. 6-ın dərəcənin kökdən elə cavab 1 çıxacaq. 64 də bunun kimidir. Nəsiniz? 65-i yazıq. Yoxsa bir deyəm, açıq suallardan sonuncusudur. 64, yazmayın, yazın. Yazın bunu. 2 çıx kökdəyiz. 3-ün zəsən 2 çıx kökdəyiz. 6-ın zəsən 2 çıx kökdəyiz. Dərəcə 6, burada 3. Bunu vururam 2-yə, üzərində yazıram 2. Eyniləşdirdim, 6 elədim. Bunun dərəcəsi 2-dir. 3-ə vurub, üzərində yazıram 3. 6, 6, 6. Bir dənə kökün içərisində, 6-ın içərisində 2 çıx. Kökdə 3-ün kubu. Vur. 2 çıx kökdə 3-ün. Nə isə düz yazmamışım, hə? Üstə qaldı burada. 2 üstə gəl. Kökdə 3-ün kvadratı. Bu da 2 çıx kökdə 3. Yəni, 1, 10 üstü 1. Bunun bir dənəsi ilə 1-i 7 qaldı 2 dənə. 2 çıx kökdə 3-ün kvadratı, 2 üstə kökdə 3-ün kvadratına vuracaq. Yenə, A çıx B-ni vuranda A üstə qədər B-yə nə edir? A kvadrat çıx B kvadrat. 2 çıx kökdəsi, 2 üstə kökdəsi vururam, olur 2-nin kvadratı çıx, kökdə 3-ün kvadratı. Kvadrat kökə apardı, 2-nin kvadratı 4. Çıx 3, 1. Və bunu buna vurdum, oldu 1. Üzərində kvadrat var, oldu 1-in kvadratı. Məxrəcədə 1, dərəcədə 6. Bundan cavabı sözsüz ki, 1 olacaq. 6-ın üzərindən 1-dən elə kök 1 çıxır. Beşe baxaq. Deməli 65. Birinci. Deməli 4-cü dərəcədə A üstü 4 bərabər A verir. Bu nə vaxt belə ola bilər əziz şagirdlər? Dərəcə 4-dür. 4-cü dərəcədə nə qədər yazın? A üstü 4. Gəlir modulda A. Onu da cavabını verib A. Bunun cavabı həmişə 0-dan böyük bərabər olmalıdır. Vəssalam. A-nın yox. Deməli, bizə deyim nə? C bəndi. Yalnız, deməli, bizə birinci ayda oldu C bəndi. A daxildir 0-dan müsbət sonuçluğa. Yəni, 0-dan böyük bərabər. Məsələn, yazarım ikincisini. Üçüncü zərzən A-nın kubu bərabər mənfi A. Üçüncü zərzən A kubu bu elə A ilə məlidir. A burada mənfi də ola bilər, müsbət də ola bilər. Amma bunun cavabı mənfi ola bilməz. Bir şərt də mümkündür. Bu, sıfır olsa. Çünki sıfır olanda mənfi sıfır, elə sıfır deməkdir. Yalnız A bərabər sıfır olduqda doğrudur. B bəndi. Üçüncüdə, altıncıdan A üstə 6 bərabər verib mənfi A. Altıncı zəni A sabah, bununla bu gedir ixtisar, qalır o, bunun cavabı olur, modulda A olur. Qıraqda yazar. O da o vaxt mənfi A olar ki, A gərək sıfırdan
kiçik bərabər olan. A gələr sıfırdan kiçik bərabər olan ki, onun cavabı mənfi A'nı olan yazılır. Demə buna dair oldu deməndir. A daxil verir, mənfi sonsuzluqdan sıfır. Deməli, birinci C, ikinci B, üçüncü D. Rəzaq ilə 67, 66 buna uyğundu. 67, birinci. X böyüdü, Y böyüdü. Hə, onda burada bəyanətlər bir məcburuq yazıqdır. A, X bərabər köklü 2, Y bərabər 7-nin üzərindən 7. B-də verim, X bərabər. Bunu hamısı buraya yerləşməyəcək. Deyəkən, diyandırım bunu. Böyük belə, baxın, burada birinci hamısının dərəcəsini eyniləşdirir. Bunun dərəcəsi 7-dir, düzdür, bunun dərəcəsi 2-dir. Vururam 7-yə, üstünə yazıram 7. Vururam 2-yə, üstünə yazıram 2. 2 vur 7, 14-ün dərəcəsi 2 üstü 7, 128. 2 vur 7, 7 vur 2. 14-ün dərəcəsi 7-nin qədər 49. Burada. 6-ın kvadratı da yazıram belə, amma bunun. 4-ü vururam 2-yə olur 8. 6-ın üstünə yazıram 2. Onu 8-ci dərəcədən 36. Eyniləşdilər. Baxın burada. 4 ilə 3. Bunu 3-ə vururam, üzərinə yazıram 3. Bunu 4-ə vururam, üzərinə yazıram 4. Dərəcə oldu 12. 12-ci dərəcə 5-in kubu 125. 12-ci dərəcə 3 üstü 4, 81. Burada bunu vururam 3-ə, üstünə 3 yazıram. Vururam 5-ə, üstünə yazıram 5. Yox, çalışdım. 3-ə yazıram. 3-ə vururam, üstünə yazıram 3. Qarışdırdım. C-yə bir də baxın. C-yə. 5-in üzərindən 3, 3-ün üzərindən 5. Hə, bunu 5-ə vururam, üstünə 5 yazıram. Bunu da 3-ə vururam, üstünə 3 yazıram. Bir də baxın. Deməli, 15-in üzərindən 3-ün kubu 27. Bu da 15-in üzərindən 505, 3125-dir. Burada dərəcə 2-dir, düzdür. Yazıram, vururam üstünə 3. Burada 6-dır, burada 2. 2-ni 3-ə vururam, üstünə yazıram 3. 6-ın üzərindən 2-nin kubu 8. İndi baxaq, x böyük y. Burada 128 49-dan böyük. Deməli, A bəndi. Başqa, bunlar bərabər 128 81-dən böyükdür. Y bəndi. Başqa bu bundan kiçikdir. Bu da bundan. İndi x kiçik y-ə baxaq. Deməli, A bəndi ilə Y bəndi istifadə elədik də. Bunlar istifadə elədik, yazı bura. X kiçikdir, y-ə baxaq. Burada 27 bundan kiçikdir. Düzdür mü? X, y-dən kiçikdir. C bəndi. Sonra 8, 64-dən kiçikdir. Bu da D bəndi. X, y-ə bərabərdir. O da bu da D bəndi. Və sən 1, A-yə, 2, C-D. 3-də B. Yukarıda getdi. İndi baxaq buna. Diqqət edin. Deməli, A-nın nə bax? A-nın hansı qiymətlərində mənası var? Baxaq bura. Açıq bir. Üstü kəsirdirsə, əsas 0-dan böyük bərabər olmalı. A böyük bərabər 1-dən. Yəni, 1-dən müsbət sonsuzluğa. B variantı. Birinci ayrı oldu, B variantı. Sonra A-nın ən kiçik qiyməti. Bax, burada A 1-dən böyük bərabərdir. A neçə ola bilər? 1, 2, 3. Yəni, tam ədədlər deyirəm, ha. Tam qiymət. Ən kiçik tam qiymət 1-dir. A-nın ən kiçik tam qiymət, deməli, bu da Y bəndir. Deməli, ən kiçik tam qiyməti 1 oldu. İndi baxıram bura. A çıx 1-in üzərində mənfi 3-də 1-dir sən. O zaman 0-da bərabər olamaz. Üzəri mənfidirsə, əsas 0-dan böyük olur. Niyə 0 ola bilmir?
Bu ifadeyi eğer mesela A'nın yerine mesela 1 yazsam 1 çıx 1 0 eğir düz değil mi? 0'ın üzerinde mənfi olanda olur 1 bölünsün 0 3 deyir. Yani bu mənfi 0 3 deyir. Böyle yazıqdan 0 3 mənfi 3 deyir. Bu mənfi 0 göndərir məxrəcə. Məxrəcə de 0 olsa ifadənin mənası olmur. Ona göre 0'dan böyük götürürük, beraber götürürük. Burada da A böyük 1'dən olur nə? 1'dən müsbət sonsuzluğa. Və ən kiçik tam qiyməti 1 olmur artıq. 1 aid deyil, 2 olur. A'nın tam qiymətləri belə olur. 1'dən sonra gəlir 2, 3, 4, mötərizə xayrıdır. Ən kiçik 2'dir. İndi bizdən deməli nə oldu? 1'dən müsbət sonsuzluğa C bəndi. Bir də A'nın ən kiçik qiyməti tam qiyməti 2, bir də D bəndi. İndi burada dərəcə 3'dür, düzdür mü? Kökün içərisində dərəcə 3'dür isə A burada daxildir. Mən sonsuzda müsbət sonsuzda. Yəni burada ən kiçik, ən böyük tam qiyməti yoxdur. A bəndi. A'nın istənilən tam qiymətindir. Burada nə deyir bizə? Uyğunluğu müəyyən edin. Baxaq da. Belə. 4'dan 4 getdi. Oldu nə? Modulda 2 çıx kökdə 5. Kökdə 5 2'dən böyükdür, değil mi? Onun kökdə 5 çıx 2 oldu. Kökdə 5'in qiyməti təqribən deyə 2 tam 10'da 2'dir. 2 tam 10'da 2'dən 2 çıxanda təqribən eləyir 0 tam 10'da 2. 0 tam 10'da 2'nin tam hissəsi 0'dır. Bizdən tam hissəsini soruşur. Bir də A hansar axtır. Və 0 tam 10'da 2, 0 tam 10'da 2'nin özü. Bilirik ki, 1 ilə 0'ın arasındadır. Yəni A ədədi, A ədədi 1 ilə 0'ın arasında düşür. Düzdür. Deməli nə oldu? C bəndi. Birinci ayda oldu C bəndi. Tam hissəsi 0, o da burada yoxdur. İndi burada bu nömrə 7. Oldu 2 çıx kökdə 5 modulsuz dərəcə təkdir. Eləmi təqribən 2 kökdə 5-in təqribi qiyməti deyək ki, yəni 2 tam 10-da 2. 2-dən 2 10-da 2-ni çıxanda eləyir nə? Mənfi 0 tam 10-da 2. Bax diqqət edin. Məsələn yazıram 0 tam 10-da 2. Bunu yazıram tam müstəqil kəsir. Olur 0 üstə gəl 0 tam 10-da 2. Yəni 10-da 2 də belə deyək. 0 10-da 2 belə deyək. Məsələn yazıram 1 tam 10-da 2. 1 üstə gəl 0 tam 10-da 2 olur. Amma mənfi 0 10-da 2 olanda bir rəqəm yuxarı götürür. Olur mənfi 1 üstə gəl 0 tam 10-da 8. Baxın məsələn mənfi 1 tam 10-da 2-ni götürürəm, düzdür mü? Tam və kəsirin cəmi kimi. Bunu bir rəqəm yuxarı götürürəm. Mənfi 2 üstə gəl 0, 10, 8, 2. Məsələn. İndi burada diqqət edin. Tam hissə oldu mənfi 1. İndi məsələn mənfi 0, 10, 2 hansı ədədlər arasında, yəni A'nın qiyməti 0 ilə mənfi 1 ilə 0 arasında düşəcək. Var elə bir. Mənfi 1 ilə 0 arasında B variantı. Mənfi 1, 0. Bir də tam hissəsi mənfi 1. Y variantı. Deməli, B ilə Y aid oldu ikinci. İndi bunu həll edir. Burada kökləri üçün ortaq vuru götürə bilərəm. Qalır bunun yerində 1 qalır. Baxın, 5 vur üstü kök atdı. Bunun yerində 1 qalır. Bunun yerində kökdə 5 qalır. Böl kökdə 12. Hə, kökdə 12-ni də kökdə 3 vur, kökdə 4 kimi yazar. Üstəyə getdi. 1 üstə gəl kökdə 5 bölünsün. 4-dən düşük çıxdı 2. İndi mənə artıq yer lazımdır. Məcburam yuxarını siləm. İndi siz yəqin yuxarını yazıb götürmüşsünüz. Hə, mən bunu sileyim. Yuxarıda həll edəm. Deməli, A bərabər üçün sözdür. 1 üstünə gəlir kökdə 5, bölünsün 2. Yenə bunun qiyməti təqribən 2 onda 2-dir, düzdür.
1'in üzerine 2 onda 2 gelip 3 tam onda 2 böl 2 o da beraber 0, 1 tam onda 6. A 1 tam onda 6'dırsa düz değil mi? Demek 2 ile 1'in arasında düşecek. İşte var ya bir Y variantı. Tam hissəsi nə? 1 tam onda 6 düzdür. Tam hissəsi 1'dir. Tam hissəsi 1'dirsə demək D variantı. Bir D variantı. O bir şeyle qarışdırdım. 7 ilə. Mən 72 ilə qarışdırdım. Deməli 71'də tam hissəsi 1'dir. Tam hissə 1'dir D variantı. Sonra A 1 ilə 2'nin arasındadır. O da A variantı. Salam demeli 3AD 2BY birinci de C'di. Bunu silək. Baxaq buna. A 0'dan kiçikdi, 0'da B'dan kiçikdi. Demeli A B'dan kiçikdi. A bununla mı getdi? Biz değil mi? Qaldı modulda A çıx B. 8'dan 3'ün üzerinden 2 çıxır, B kubunun da B çıxır. Modul lazım diye, çünkü dərdir təkdir. Bununla mı getdi oldu modulda A. İndi buraya dikkat edin. B A'dan böyükdür, düz değil mi? Yani A B'dan kiçikse B böyükdür A'dan. Modulundan çıxanda bu ne olacak? Olacak B çıxısına. Üstə gəl 2, B. A 0'dan kiçikse modulda A'nın cevabı ne olurdu? Mənfi A olur. Vəssalam, bu ne oldu? 2B ilə B oldu nə? 3B çıx 2A. A'nın da. Birinciyə nə aid oldu? D variantı. Demək, birinciyə aid oldu D variantı. İndi burada baxaq buna. Bundan 7. Dərəcə təkcisi olduğu kimi çıxır. 16'dan kök 2 çıxır. 504'dən 4-cədən B çıxır. A modunda çıxır. Niyə? Çünki dərəcə getdi. İşte gəl. Bunun da bu gelir 5 ilmiş. Bakın. Deməli A ilə A elədi 2A. B 0'dan 0 B ilə B A'dan böyükdür. Yəni həm də B 0'dan böyükdür. 0'dan böyükdürsə elə çıx B-ni yazar əvvəl. Üstə gəlir 2B olacaq. O da oldu nə? 2A üstə gəl B. 2A üstə gəl B ilə B A bəndir. Deməli, birinci nə oldu? B, ikinci oldu A. Üçüncü yazaq. Üçüncü. B çıx A üzərində 6. Demek 32 A üstü 5. 5. derecede 4 B kvadratı. Bu da B'ne. Yani modulda B çıxar. Ay bayağı çünkü sevmişim. Yani B büyüktür A. Üstü gel. Bu 32'den 32 2 üstü 5'dir. 5'in üzerinde 2 çıxır, buradan A çıxır, üstü gel. 4'dan kök 2 çıxır, modulda B. B kvadratından kök 1 çıxır. B A'dan böyükdürsə bu olduğu kimi çıxacaq. Mütləzi əyin. Üstü gel 2A. Üstü gel B A'dan böyükdür. Və B 0'dan da böyükdür. Və 2B oldu. Deməli B ilə 2B olur. 3B. Anında 2A olur A. Yəni A üstü gel. 3B 3-cü Y var. Yani 3-cü de oldu Y var. Demek belə. A beraber 0, 14, 55, 0. Tən eləyik. Bir de bunun birinci bu rahatdır.
Baxıram ki, 0 olsa bu, anı ilə 0 yazsa. 0-ın üzərində mənfi 5-də 1-in mənası olmayacaq. 0-ın üzərində mənfi ədəd olanda mənası olmur. Çünki mənfi də, baxın, 0-sə mənfi 5-də 1. 1 bölünsün 0-sə 5-də 1 edir. 1 bölünsün 0 da bunda mənası yoxdur. Deməli, elə üçüncü yardımda yeməli. Bunu tapdıq. Demek belə, anı yerdə 0 tam 14 qoyaq, yoxlayaq. Mənfə A yazmışam. 0 tam 14 qoyaq, yoxlayaq. Burada. 3-ün üzərdən 0 tam 14. 4-ün üzərdən 0 tam 14. Burada bu ədəd bundan kiçik olmalıdır. Çünki 0 tam olan ədədlərdə kökün dərəcəsi böyük olduqca böyük olan böyük olur. Yəni kökün dərəcə kiçik olan o birisindən kiçik olur. Bunun neçəni çalışmalısa bunu geniş izahı verdim. Deməli, birinciyə A variantı düz gəlmədi. Çünki burada böyükdür, burada kiçikdir. Oydur qırağa. Baxıram bura, 0,14 üstü 3, 0,14 üstü 4-dən böyükdür. Niyə? 0,14-ün kubu 0,27-dir. Bu da 0,10-81-dir. Əlbəttə ki, bu bundan böyük olacaq. Bax, burada 4 rəqəmdir, burada 3 rəqəmdir. Düzdür, 1 0 yazıram, 270-81-dən böyükdür. Birinci aid oldu B variantı. Baxaq burada, 6-cı dərəcənin A-dır, düzdür mü? 7-ci dərəcənin A. A-nın yerinə 0,14 yazar. 0 tam olan ədədlərdə dərəcəsi böyük olan böyük olur. Yəni, bu bundan kiçik olmalıdır. Bu da düz deyil. Bir dənə variant oldu B. Yəni, D variantı A üstünə sə yaz burada. Onu silmişəm. A üstü 6-da 1 kiçikdir 0-dan. Bu, həmişə müsbət, heç vaxt 0-dan kiçik olamaz. Yəni, heç bir variant ona düz gəlməyəcək. D-ni silək, keçsin işi. Deməli, birinciyə aid oldu bir dənə B variant. Bunları silək. İndi ikinciyə baxıram. 55. 3-cü dərəcənin 55. 4-cü dərəcənin 55. Əlbəttə ki, dərəcəsi kiçik olan bu ədəd bundan böyük oldu. Bunu bildik. Sonra burada 55-in kubu. 55-4-dən kiçik olacaq. Əsas eynidir. Üstü kiçik olan kiçik olur. Düz deyin. B variantı buna gün gəlmədi. Burada 6-cı dərəcənin A, yəni 55. Və 7-cı dərəcənin A, 7-cı dərəcənin 55. Bu, bundan kiçik olmalıdır. Yox, saçdım. Kiçik olmalıdır. Demək. Bir dəqiqə. Bu ədəd bundan böyükdür. Dərəcəsi kiçik olan böyük. Deməli, bundan bayaq A və C. Üçüncü ilə bayaq qeyd elədik nə? Y variantı. Bunun mənası yoxdur. Belə, hələlik bu qədər əziz, şagirdlər əziz, balalar. Abunə olmağı rəy yazmağı unutmayın. Belə etsəz, başqaları da bundan faydalanar. Sağ olun, Allah amanında.